Salam dostlar, hər vaxtınız xeyir olsun. Hər birinizi YouTube kanalımızda salamlayıram. Bugün sizə balaca bir motivasiya vermək istəyirəm. Hansı ki, xoşbəxtçilikdən söhbət gedəcək dostlar. Xoşbəxtçilik necə olur? Deməli, çox insanlar düşünür ki, pulum olsa xoşbəxt olaram. Bəziləri düşünür ki, sevdiyim insanla ailə qursam xoşbəxt olaram. Bəzisi düşünür ki, sağlamlığım olsa xoşbəxt olaram. Dostlar, ancaq bir dənə nüans var. O nüans nədir? Bunların üçü də bir yerdə olmalıdır. Yəni, baxın, sizin tək pulunuz olsa, sağlamlığınız yerində olsa və ətrafınızda sevdiyiniz insanlar olmasa, siz xoşbəxt ola bilməyəcəksiniz. Və yaxud da ki, sizin sağlamlığınız var, pulunuz yoxdur, sevdikləriniz yoxdur yanınızda, yenə də xoşbəxt ola bilməzsiniz. Və yaxud da ki, öbürsü üsulu seçsək, məsəl üçün, sizin sevdiyiniz var, pulunuz yoxdur, sağlamlığınız yoxdur, yenə də xoşbəxt ola bilməyəcəksiniz. Söhbət ondan gedir ki, bu faktorlardan biri olmadığı da artıq biz xoşbəxt ola bilmirik. Yəni, sizin milyonunuz belə olsa, o qədər adam var ki, məsəl üçün, milyonerdir, amma ətrafında sevdiyi insanlar yox, sağlamlığı öz yerində deyil, o xoşbəxt ola bilmir. Yəni, bu faktorlar üçü bir yerdə olmalıdır. Sağlamlıq, sevgi və pul. Bunların üçü bir yerdə olanda siz dünyanın ən xoşbəxt adamı olursunuz. Misal üçün, çox pul deyilən bir şey yoxdur, çox sağlam deyilən bir şey yoxdur. Çoxlu sevgi deyilən bir şey yoxdur. Hər insanın həyata bir baxış bucağı var. Yəni, kimin üçünsə 100 manat böyük puldur, kimin üçünsə 100 manat sadəcə bir naharda xərclədiyi puldur. Kimin üçünsə, məsəl üçün, hansısa bir sevgi çoxdur, məsəl üçün, adi bir insanların ona salam verməyə və yaxud da xoş münasibəti böyük bir sevgidir. Amma elələrinə görə bu böyük bir sevgi deyil, yəni o ona bəs eləmir. Və insan elə bir yaradılan bir canlıdır ki, o heç vaxtı yəni ona bəs eləmir. O getdikcə yuxarı qalxır. Nəyə görə bu yaxşı şeydir və ona görə ki, dostlar, sizin məsələn hal-hazırda finansdan götürək, çünki mənim sahəm finansa aiddir, məsələn, qazancdan götürək. Siz bu günləri günə 100 manat qazanıram deyib dayansaz, bir ildən sonra o 100 manat gəlib düşəcək olacaq 85 manatın yerində. Çünki illi inflasiya haradasa gəlir çıxır 15%-ə, sevgi deyilən çinədir. Siz eyni tempdə sevə-sevə dayansaz insanları, bu get-gedə artıq adiləşir, sadələşir. Siz daha çox sevgi bəxş etməlisiniz və yaxud da ki, sağlamlıq. Siz ancaq, necə deyirlər, xarici görünüşünüzə və yaxud da ki, ancaq böyrəyinizə qulluq eləsəz, başqa orqanlar sıradan çıxar. Ona görə hamısı bir kompleks şəkildə və inkişaflı şəkildə olmalıdır, degradasiyaya uğramamaq üçün, degradasiya olmasın. Yəni, insan dayanmamalıdır, insan elə bir varlıqdır ki, insanı heyvandan ayıran belə bir şey var ki, bizim şuurumuz və o şuuru işlətmək lazımdır. Siz bir yerdə ancaq yemək üçün, yatmaq üçün və nəfəs almaq üçün həyatda yaşayırsınızsa, çox üzr istəyirəm, yəni belə pis çıxmasın, heç kimi təhqir eləmək fikrim yoxdur sadəcə. Yəni, bizi o heyvandan heç nə ayırmır, əgər biz bir yerdə dayansaq. Biz inkişaf eləməliyik, biz ətrafa nəsə bir xeyir verməliyik. Belə dostlar, yəni xoşbəxt olmaq istəyirsinizsə, bu üç faktordan istifadə etməlisiniz. Hamınıza uğurlar və xoşbəxt həyat arzu edirəm. Hələlik.